Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının Parlament Asambleyasının Bakıda keçirilən 9-cu iclası uğurla başa çatıb. İclasın yekunları ortaq tarix, dil və mədəniyyətə malik dövlətlər arasında əməkdaşlığın daha da möhkəmləndirilməsi baxımından yüksək qiymətləndirilir. Toplantının yekununda çıxış edən 5-ci Çağırış Milli Məclisinin sədri Oktay Əsədov bildirib ki, qarşılıqlı etimada əsaslanaraq türk dilli ölkələr arasında əməkdaşlığı gücləndirmək lazımdır. Türkmənin 9-cu plenar iclasının Bakıda keçirilməsi təsadüfi deyil. Çünki bu dəfəki iclasda quruma sədrlik Azərbaycana ötürülüb. Azərbaycan bir il ərzində Türkbada sədrlik edəcək. Azərbaycanın sədrliyi dövründə Türkbanın fəaliyyətinin əsas istiqamətlərini üzv ölkələrin milli qanunvericiliyinin yaxınlaşdırılması və model qanunların hazırlanması, komissiyaların fəaliyyətinin gücləndirilməsi, parlament aparatları arasında təcrübə mübadiləsi proqramlarının davam etdirilməsi təşkil edəcək. İndi Türkbada 4 dövlət Azərbaycan, Türkiyə, Qazaxıstan və Qırğızıstan təmsil olunur. Təşkilat digər türk dilli dövlətlərin də Türkbaya qoşulmasını arzulayır. Təəssüf ki, uzun illərdən bəri gözlənilən münaqişə ocaqları həm dövlətlər arasında iqtisadi əməkdaşlığa maneçilik törədir, həm də regional və beynəlxalq sülh və təhlükəsizlik üçün ciddi təhdid yaradır. Bildiyiniz kimi, Ermənistan Respublikasının silahlı təcavüzü nəticəsində 25 ildən çoxdur ki, Azərbaycan torpaqlarını 20% işğal edilmiş, 1 milyon soydaşımız qaçqına və məcburi köçkünə çevrilmişdir. Türk dilli ölkələrin Parlament Asambleyası hər dəfə qəbul etdiyi bəyannamələrdə Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü dəstəkləməyini ifadə etmişdir. Biz əminik ki, bu münaqişə hamılıqla qəbul edilmiş beynəlxalq hüquq normaları və prinsipləri, xüsusən onların arasında başlıca prinsip olan dövlətlərin sərhədlərinin toxunmazlığı və ərazi bütövlüyü prinsipi əsasında tezliklə nizama salınacaqdır. Burada bulunmaqdan büyük bir məmnuniyyət duyuyorum. Değerli Meclis Başkanı Sayın Oktay Asadov'un şahsında Azerbaycan'a ve Milli Meclis'e çok teşekkür ediyorum. Gösterdikleri misafirperverlik ve büyük bir organizasyon gerçekleştirdiler bu sebeple. Tabii geçen yıl 8.sini Türkiye'de düzenlemiştik Türkban'ın. O zaman Kırgızistan Meclis Başkanı Sayın Cumabekov'dan devralmıştık dönem başkanlığını. Şimdi de bugün Sayın Asadov'a devrettik. Böylece bir bayrak yarışı içerisinde her yıl birbirimize bunu devrederek sırayla Türk bayrağını yükseltmeye çalışıyoruz. Amaliyotga tatbiq qilish bo'yicha parlament dekabrın 22-sində Özbekistan'da parlament seçkiləri keçiriləcək. Seçkilər bitən kimi yeni tərkib parlamentin gündəliyinə ilk olaraq Özbekistanın Türkbaya daxil olması məsələsi salınacaq. Biz ölkələrimiz arasında əməkdaşlığı gücləndirən bu təşkilatın işini yüksək qiymətləndiririk. Bizi dövlətimiz ham olib, bizim dövlətimizdə ham sonluqdan bugünkü oturusumuzda İclasın yekunlarına əsasən Bakı bəyannaməsi qəbul olundu. Bu sənədə Qazaxıstan parlamentinin irəli sürdüyü təşəbbüslər də daxil edilib. Əminəm ki, bütün bunlar ölkələrimiz arasında bağların möhkəmlənməsinə xidmət edəcək. Xatırladım ki, Türkmanın növbəti plenar iclası 2020-ci ildə Nur-Sultan şəhərində keçiriləcək. Bu inşada birləşən atqaratın şaralarda